Info Xəbər kanalımıza hoş gəlmisiniz. Kanalımıza abunə olmağı və videolarımızı bəyənib yorumlarda Qarabağ Azərbaycandır yazmağı unutmayın. Öncədən hər kəsə təşəkkürlər. Ermənistanda müxalifətin qondarma Arsaxın əski parçasını müxtəlif yerlərdə nümayiş etdirmək istəyinə elə ermənilərin özləri etiraz edir. Müxalifətin aksiyaya başladığı ilk günlərdə Fransa meydanında separatçıların əski parçasını cırmışdılar. Daha sonra parlamentdə Seyran Ohanyanın əski parçasını tribunadan sərgiləməsinə Paşinyanın deputatları əski parçasını götürdülər. Bu foto isə İravanda binaların birinin liftində çəkilib. Müxalifət dəstəkləyənlər əski parçasını liftə yapışdırsalar da elə yerli sakinlər tərəfindən üzəri cızılıb. Ermənistanda əhalinin müəyyən hissəsi Qarabağ yükündən tamamilə azad olmalı istəyirlər və artıq bunu əməli şəkildə biruzə verirlər.